Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Azərbaycan hərbçiləri Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevə Xüdafərin Körpüsünün işğaldan azad edilməsi ilə bağlı raport veriblər. Publika az xəbər verir ki, bu barədə Prezident özünün Twitter səhifəsində video paylaşıb. Həmin videonu təqdim edirik. Möhtərəm Cənab Prezident, Cənab Ali Baş Komandan, əmrinizə uyğun olaraq mərz edirəm ki, Xüdafərin Körpüsü və ərazisi İşğaldan azad edilmişdir. Hal-hazırda Azərbaycan bayrağı burada dalğalanmaqdadır. Yaşasın Azərbaycan! Yaşasın Ali Baş Komandan! Qarabağ Azərbaycandır!